Repressiya və işgəncələr əleyhinə komitə oktyabrın 29-unda küçədə avtomobil tərəfindən vurulan hüquq müdafiəçisi Oqtay Gülalıyevin vəziyyəti ilə bağlı bəyanat yayıb. Komitə üzvü Əlövsət Sadıqlı jurnalistlər üçün keçirdiyi mətbuat konfransında həmkarını vuran şəxsin hələ də gizli saxlanılması, cinayət işi ilə bağlı ictimaiyyətə məlumat verilməməsinə etiraz edib, o, baş verən qəzanın qəsdən edildiyi ehtimalını xatırladıb. O, həmçinin qeyd edib ki, Daxili İşlər Nazirliyi qəzadan əvvəl Oqtay bəyi vuran maşının hərəkət traktoriyasını və habelə sürücünün vəziyyəti ilə bağlı video görüntülər ictimaiyyətə açıqlamır. Onun sözlərinə görə baş verən qəza ilə bağlı açılan cinayət işi 120-ci maddə ilə açılmalı idi. Bu hadisədə qəsd ehtimalları daha çoxdur, deyə Əlövsət Sadıqlı bildirib. Oqtay Gülalıyevin səhhəti ilə bağlı məlumat verən Əlövsət Sadıqlı qeyd edib ki, neyrocərrahi institutundan hüquq müdafiəçinin sağalması ehtimalının az olduğunu bildiriblər. Oqtay bəyi vuran avtomobilin Nizami küçəsi boyunca hərəkətinin trayektoriyası haqqında açıqlama verilsin, video nümayiş elətirilsin, ictimaiyyətə təqdim olunsun. İkinci bir tərəfdən tələb qoyulub, hətta sosial sifariş səviyyəsində kütləvi şəkildə tələblər qoyulub ki, həmin anda, Oqtay bəyin vurulması anında sürücünün hansı vəziyyətdə olması, birbaşa Oqtay bəyə tərəf baxdığı və yaxud da kənara baxdığı, yoldan xəbəri olmadığını aydınlaşdırmaq üçün, Oqtay bəyin qəsdən vurulub vurulmamasını aydınlaşdırmaq üçün onun texniki vasitələrdən istifadə edib şəkilini irəli çəksinlər və onun durumunu, sürücünün durumunu, hara baxdığını, Oqtay bəyin vurulma anında hara baxdığını müəyyənləşdirsinlər. Bu, çox əhəmiyyətli bir məsələdir. Hüquqi cəhətdən çox əhəmiyyətli bir məsələdir. Təəssüf ki, hələ də Azərbaycan Respublikası Daxili İşlər Nazirliyindən bu barədə bir xəbər çıxdı. Onun vurulması ilə əlaqədə qaldırılan cinayət işi 263-cü maddə ilə yox, 120-ci maddə ilə tövsif olunmalı idi, qaldırılmalı idi. Daxili İşlər Nazirliyinə dəvət olunub. Müəyyən təzyiq, təqib və digər hallarla qarşılaşıb. Ondan həmişə də tələb olunub. Təbii ki, Oqtay bəy öz açıqlamalarında, sosial şəbəkələrdə etdiyi açıqlamalarda həmişə də bunu göstərib ki, ondan tələb olunub ki, repressiya və işgəncələrlə əlaqədar, o cümlədən siyasi məhbuslarla əlaqədar ictimai fəaliyyətini dayandırsın. Ondan qəti tələb olunub dəfələrlə və görünür, şübhələrin əsası oradan qaynaqlanır ki, görünür, bu tələblər, bu tapşırıqlar artıq onların istədiklərini vermədiyinə görə haradasa ya Azərbaycan hakimiyyətində olan kimlərinsə və yaxud da kiminsə o sahəyə cavabdeh olan kiminsə artıq səbir kasasını daşırıb və Oqtay bəyin həyatına sui-qəsd edilməsi barədə göstəriş verilir.